Yine yollardayım. Sonu bilinmez. Sanki bu şehirden çıkıp gelirim. Bu ele yoldu ki asan keçirmez. Elimi elinden üzüp gelirim. Uzanır getdikçe yollar. Bəlkə də zaman da dayanıb getmək istəmir. Qaralır axaran saçlar yenidən. Ömür də sonuna yetmək istəmir. Bəlkə payız vaxtı xəzana dönən hər yarpaq budağa dönmək istəyir. Bir gün sənin üçün məcnuna dönən gözlər, gözlər leylisini görmək istəyir. Həmişə dənizin vahiməsinə baxıb düşünürdüm, fikrə gəlirdim. İndi isə bu eşqin vahiməsinə baxıb düşünürüm. Yox, yox, mən gedirəm. Bu sevgi mülk deyil mənə satasan. Sən onu mənimlə bölə bilmirsən. Mən uşaq deyiləm ki, aldatasan. Sakitcə üzmə, gülə bilərsən. Verdiyim vəllərə əməl etmədim. Yox, əməl edərdim. Gücün çatmadı. Heç sənə bir gül də verə bilmədim. Məndən uzaq idi. Əlim çatmadı. Bu qədər yaxınkən bu qədər uzaq, ağlıma gəlməzdi bir gün uduzaq. Sevgi yaxın idi, ayrılıq uzaq. Ya sənin deməyə sözün olmayıb. Yox. Yox, mən eşidirəm, sən danışırsan. Sadəcə, dinməyə üzün qalmayıb. Sadəcə.